Danışacağım. Bura Ağdaş rayon, Yuxarı Ağcazı kənd kitabxanasıdır. Bugün ayın 17-si saat 3'e 20 dəqiqə işləyir. Kitabxananın iş vaxtı, iş saatı, iş günü. Gəlmişəm kitabxanaya. Nəvələrimi də götürüb. Bak, bu kitabxananın qapısı bağlıdır. Kitab almağa gəlmişik. Kitabxananın işçisi Həsənova Sevinç Vidadi qızı. İş yerində yoxdur. Allah bilir hası ticaret mərkəzindədir. Hər gün bu kitabxana bu vəziyyətdədir. Mən bu haqda dəfələrlə Ağdaş rayon regional mədəniyyət idarəsinə, Respublika Mədəniyyət Nazirliyinə yazılı şifahi müraciət eləmişəm. Mən Respublika Mədəniyyət Nazirliyindən İsmail Əlimirzayev cənab mənə cavab yazıb göndərib ki, məktubuma. Onlar iş yerindədir. İndi sizdən sual eləyirəm. Bu iş günü, iş saatı, bu da kitabxana bağlıdır mı? Mən deyən düzdür, yoxsa siz deyən? Xahiş eləyirəm, bu haqda adiyyatı orqanlar mənim sualıma cavab versin. Mən axı